Salam hörmətli izləyicilərimiz, bu günləri sizə 74 kvadrat olan mənzil təqdim eləməyə gəlmişik. Mənzilimiz Düz Prospektin kənarında yerləşir. 17 mərtəbəli binadır. 9-cu mərtəbəsində, yəni ən gözəl mərtəbələrindən birində yerləşir. Giriş qapısını görürsünüz. Mənzilimiz Kupçalıdır. Giriş qapısından girəndə belə qəşəng dəhlizdə yer qoyulub ki, əşyalarınızı girəndə çıxardıb asasınız. Hamam otağını görürsünüz. Qəşəng rənglər seçilib. Bina haqqında məlumat verim. Binanın yeraltı parkingi var. Uşaqlar üçün oynamağa yeri var. Yəni çox qəşəng bir binadır Xırdalanda. Balaca uşaq otağı burada yaradılıb. Qonaq otağını sizə göstərim. Qəşəng geniş qonaq otağımız var. Buradan dəhlizdən girəndə yataq otağını sizə göstərim. Bir yataq otağını burada belə bir yataq otağımız var. Qonaq otağını gördünüz. Qonaq otağından balkona keçid var. Kombi aparatına qədər qoyulub. Binada qaz, su, işıq var və mənzildə mətbəx mebeli də hörmətli izləyicilərimiz yığılıb. Kupça əldədir. Buradan balkona keçid var. Gəlib baxa bilərsiniz. Orta mərtəbədə kupçalı, qəşəng yeni tikili binada Xırdalanda düz Heydər Parkdan 100 metr məsafədə yerləşir. Gəlin baxın. Bu günə bu qədər, sağ olun.